Hotwire.az sayt üçün. Ay ay ay. Of of of. Ay ay ay. Of of of. Aznet de en çok yadan. Popüler mahnılar Ülvüncan Production'ın təqdimatında. Ki havada ne geldi geyneceyler. Söz atlatıyor sıratı değineceyler. Kısa geyinir biraz nükeleyeceyler. Ay ay ay. Of of of. Ay ay ay. Of of of. Bunu sana kim elədi falan? Atalın adı nədir? Anabın adı nədir? Sən de sən sinifdə oxursan? Üçüncü sinifdə? Məlim öyrədi sənə dərsi? Hansı dərs öyrədi sənə deyilə? Beş dərs öyrədi? Axırda hansı dərs oxursan deyilə? Hələ mənə biri görsətələ. Parmağınla biri görsətələ mənə. Biri görsətələ. Görsətələ.